Kanalımıza müraciət edən keçmiş hərbçi İlkin İsmailov bildirir ki, o xroniki hepatit C infeksiyasından əziyyət çəkdiyi və bunun səbəbi ilə ikinci qrup əlil olduğu üçün heç bir yerdə iş tapa bilmir. İş elanları verilən müəssisələrə müraciət etsə də onu əlil olduğu və ya yalnız hansısa vəzifəli bir şəxsin tapşırığı olmadığı üçün işə götürməkdən boyun qaçırırlar. Müsahibimiz qeyd edir ki, onun az yaşlı övladı yaşayış şəraitlərinə görə həmyaşlıları tərəfindən bullyingə məruz qalır. Lakin bir ata kimi bu vəziyyətdən çıxış yolu tapa bilmir. Bütün aidiyyatı qurumlara müraciət etdiyini, lakin biganə yanaşıldığını bildirən vətəndaşın daha ətraflı öz dilindən eşitək. Mənim adım İlkindir, 36 yaşım var. Bərdə rayon sakiniyəm. Sumqayıt şəhər 10-cu mikrorayon bina 30 mənzil 4-də kirayə yaşayıram. Keçmiş nədir problem? Problem odur ki, mən özüm xronik C virus hepatitindən əziyyət çəkirəm. Dəfələrlə prezidentimizə, Mehriban xanıma müraciətlər ünvanlamışam problemlərimizin həlli üçün. Lakin problemlərimizin heç birisi həll olunmur. Problemlərimizi yönləndirib Sumqayıt şəhər İcra Hakimiyyətinə, Bərdə rayon İcra Hakimiyyətinə. Onlar da prezidentimizin, Mehriban xanımın verdiyi göstərişlərə laqeyd münasibət göstərirlər. Heç bir köməklik göstərmirlər bizə. Bizə köməklik göstərməkdən boyun qaçırdırlar, imtina edirlər. Dəfələrlə müraciət eləməyimə baxmayaraq, hətta bir dəfə də prezident aparatında da oldum. Orada məni bir nəfər oranın işçisi mədəni sürətdə qovaladı. Mənə dedi ki, çıx çöldən qapını bağla, başımızı ağrıtma bizim. Yəni bu ölkədə, Azərbaycan kimi bir ölkədə hərə gedirsən problemlərimizi dinləmirlər. Hərə gedirəm işlə təmin eləmirlər. Xəstəliyimi və əliliyimi səbəb göstərirlər ki, ikinci qrup əlilsən deyə səni işə qəbul eləyə bilmərik. Yaxşı, mən ikinci qrup əlilləmsə, şükür Allaha, mənim əlim, əyağım, hər bir şeyim yerindədir, gözüm də görür, danışıq qabiliyyətim də var. Birinci qrup əlil deyiləm ki, deyən məni heç yerdə işə qəbul etmirlər. İkinci qrup əlilləm, mən ac qalmalıyam, mən susuz qalmalıyam, mən ailəmin uşağımı necə dolandırım. Mənim qızımın 9 yaşı var, 3-cü sinifdə oxuyur, mən ona heç bir əyin baş ala bilmirəm. Mən ona bugünkü gündə paltar əyinə alıb geyindirə bilmirəm. Çünki hara gedirəm məni işə qəbul etmirlər. Bu cürə ölkəmizdə, neft ölkəsində heç bir yerdə işə qəbul etmirlər bizi. Sonra deyirlər ki, Azərbaycanda 300 mindən çox iş yerləri var. Hanı bu 300 mindən çox iş yerləri? Deyirlər, iş var, amma işləyən yoxdur. Xeyr, iş var, işə götürən yoxdur, işləmək istəyən var. Biri mənim özüm. Götürürsünüz ki, mən gedirəm işləyəm haradasa. Dəfələrlə iş yerlərinə gedirəm, götürmürlər. Hara gedirəm, götürmürlər, qəbul etmirlər. Sokara zəng eləyirsən, işlə bağlı bir dəfə, iki dəfə, üçüncü də, axırda deyə biz onu gözdən pərdə asmaq üçün o elanı yerləşdirmişik. Yaxşı, bu gözdən pərdə asmaq üçün elan yerləşdirilibsə, niyə prezidenti də alladırsınız, ölkənin rəhbərliyini alladırlar bunlar? Niyə çox insanları bu günə salırlar? Niyə bizə iş vermirlər ki, biz işləyək? Nə vaxta kimi belə olacaq? Neyniyə? Biz gedək özümüzü intihar mı eləyək, özümüzü öldürək? Hansı işlə məşğul olaq? Sabah oğurluq eləyəndə deyəcəklər, narkoman idi, getdi oğurluq elədi. Gedib intihar eləsək, deyəcəklər ki, nəsə bir zibili var idi ki, əxlaqsız idi ki, getdi özünü öldürdü. Yaxşı, hansı işi görək? Ölkəni mi tərk eləyək? Gedək hansısa bir səfirliyin qarşısında etirazımızı bildirək ki, biz Azərbaycanda yaşaya bilmirik, bizi Azərbaycan vətəndaşlığından çıxardın, başqa bir ölkənin vətəndaşı qəbul edeyim, orada yaşaya, orada işləyək. Olmur axı belə. Fatma xanım Yıldırıma iki dəfə müraciət eləmişəm. Deputat beləmi? Bəli, Bərdə rayonunun deputatıdır. Hətta atam Qarabağ müharibə veteranıdır. Onun yaşadığı daxmaya da gedib baxıblar, görüblər, onun şəraitlə tanış olublar. Amma ki, köməklik olunmuyub. İkinci dəfə də xahiş elədim, müraciət elədim, yenə də baxılmadı mənim müraciətimə. Hətta məni sosial şəbəkədə qara siyahıya atıbdı. Ki, mən, bəli, atıb ki, bir daha mən ona narahat eləməyim, ona yazmayayım. Yaxşı gedim, mən kimə yazdım, dərdimi deyim. Kimə danışım ki, mənim problemlərimi həll eləsinlər. Mən 386 manat pensiya alıram. Aldığım pensiyanı hər ay banka ödəyirəm. 13 ayda mən kirayə pulunu ödəyə bilmirəm. Mənim 2470 manat bu dəqiqə hal-hazırda kirayə borcum var. O borcu nə ilə ödəyim mən? Mən ailəmi, uşağımı necə saxlayayım? Uşağımın əynini, başını necə təmin edeyim mən? Sumqayıt İcra Hakimiyyətinə gedir. Sumqayıt İcra Hakimiyyəti deyir ki, bizim balansımızda maddi yardım yoxdur ki, sizə köməkli göstərək. Bizim balansımızda ev yoxdur ki, sizə köməkli göstərək. Prezident bizə fonddan pul ayırmır. Hətta
Bir dəfə kirayə pulu ilə də bağlı, qanunla mənə düşən kirayə pulundan da müraciət elədim. Dedi, prezident bizə fonddan pul ayırmır. Yaxşı, prezident sizə fonddan pul ayırmır. Amma bu işi görən xüsusi maklerlər var. Hansı ki, bir dəfə mənə təklif elədi ki, gətir 2000 manat ver, sənə kirayə pulu düzəldir. Mən bu 2000 manatı verdim, mənə kirayə pulunu düzəltdi. Əgər prezident fonddan pul ayırmırsa, bu kirayə pulunu mənə necə ödəyəcəklər? Bax, mənə maraqlı olan budur. Hə, hətta buna da rüşvət. Bəli, buna da rüşvət deyirlər. Yəni bunun xüsusi maklerləri var ki, hansılara ki o işi görənlər. Bəli, hakimiyyətinə mütabiqdir. Məni yəni öz əlaltılarıdır da. Mənə bir dəfə əlaqə saxladım başqa bir şəxsi idi, bilmirəm. Oranın işçisidir yoxsa yox, amma mənə dedi gətir 2000 manat ver, mən sənə o kirayə pulunu düzəldirəm. Və 240 manatda aylıq pul alasan. Mən dərmanlarımı belə deyim. Gəlib evə də baxa bilərlər, mən evimin əşyalarını mən belə satmışam öz müalicələrim üçün. Hətta bankdan pul götürdüm öz müalicələrim üçün, yəni mən çatdıra bilmirəm. Çünki bir dənə analizin qiyməti 200 manatdır. İldə bir dəfə müayinələrdən keçməliyəm. İldə bir dəfə müayinələrdən keçmək üçün məcburam ki, gedəm, təkrar pul verəm, müayinələrdən keçəm. Sığorta eləyiblər. Bu yaxınlarda bizləri sığortalarlar. Gedirsən sığorta ilə yaxınlaşırsan hansısa bir poliklinikaya, deyirsən ki, mənim sığortam var. Baxmır. Deyir, yox, baxmıram. Çıxat 5 manat hörməti ilə. Yaxşı, bu sığorta dövlət nə üçün bizi sığortalayıb? Əgər bu sığortadan bu həkimlərə pul çatırsa, bizdən təkrar niyə rüşvət istəyir? 5 manat istəyir, 2 manat istəyir, 1 manat istəyir. Niyə dilənirlər? 2017-nin noyabrından prezidentimizə, Mehriban xanıma məktublar yazıram. Hətta icra Bərdə rayonunun icra hakimiyyətinə və Sumqayıtın icra hakimiyyətinə məktublar yazmışam, baxan yoxdur. Prezidentimizə Mehriban xanıma ünvanladığım məktubları aparıb poçtdan yola salanda xəbərdarnamə ilə yola salıram. Sonra xəbərnamə gəlir mənə, baxıram ki, qəbul edəyim kimdir? Sumqayıt şəhər mərkəzi poçtu və icra hakimiyyəti. Ad da olur ki, məktub gedir prezident aparatına çatır. Axı gedib çatmır məktub prezident aparatına. Gedək dərdimizi kimə deyək? Kimə danışaq dərdimizi? Başqa ölkənin mi prezidentinə xahiş edək, bizə köməkliyi göstərin? Türkiyəyə mi xahiş edək, Rusiyaya mi xahiş edək, İsrailə mi xahiş edək? Hara xahiş edək ki, bizim dərdimizi, problemlərimizi dinləsinlər? Valla, mümkün deyil, həqiqətən mümkün deyil. Gəlib istəsələr, evimdən də tanış ola bilərlər. Evin şəraitinə baxa bilərlər ki, necə bir evdə yaşayıram mən. 2470 manatda onun sayın kirayə puludur, qalıbdır, ödəyə bilmirəm. Plus da 5000 manatda banka olan kreditimdir. Müdafiə Nazirliyinə getdim qəbul etmədilər məni. Həm işlə bağlı getmişdim, həm də xəstəliyimlə bağlı. Dedim, bəlkə orada heç olmasa Daxili İşlər Nazirliyinə müraciətlər eləmişdim ondan əvvəl. Daxili İşlər Nazirliyi müraciətimə baxmadı deyə dedim, bəlkə Müdafiə Nazirliyi mənim müraciətimə baxar. Ona görə getdim, orada qəbul etmədilər məni. Hətta, yenə deyirəm, 2019-cu ilin oktyabrın 16-sında yaxınlaşdım prezident aparatına ki, orada müraciət edəyəm. Prezident aparatında bir nəfər şəxs məni qəbul elədi. Dedi, sənin problemlərin nədir? Mən problemlərimi burada dediyim problemləri açdım, danışdım. Mənə qayıtdı ki, prezidentin nəinki sənə 10 milyon əhaliyə borcu yoxdur ki, sizə köməkli göstərsin. Xahiş edirəm, mənim başımı ağrıtma, çıx çöldən qapını ört ki, əks halda polis çağıracaq, səni aparsınlar. Mənə bu sözü dedi, mədəni sürətdə mənə oradan qovdu. Sonra da gedirlər prezidentin Mehriban xanımın qarşısında deyirlər ki, filan vətəndaşın problemini dinlədik, köməkli göstərdik. Yaxşı, köməkli göstərmişsiniz, hanı köməkliyiniz? Hansı köməkliyi göstərmişsiniz? Bir dəfə Sumqayıt İcra Hakimiyyəti ətlə, 1 kilo ətlə, 1 kilo yağla, 1 kilo düyü ilə başımızı allatdı. Mən onu neyinirəm? Mən onu istəmirəm axı. Mən demirəm ki, kimsə gətsin mənim cibimə pulu qoysun, mənə yemək versin. Mən istəyirəm ki, məni işlə təmin eləsin, gedim işləyim. Sumqayıtda 50 dənə zavod var. Hansı zavoda yaxınlaşırsan, işə qəbul etmirlər Sumqayıtda. Gedirsən elektronika mağazalarına işə qəbul etmirlər. Niyə qəbul etmirlər? Orada işləyənlər bəyəm məndən artıqdır. Adamım yoxdur deyə işləyə bilmirəm. Hətta bir dəfə etalon mühafizə xidmətinə də müraciət eləmişəm işlə bağlı. Mənə dedilər ki, qapıdan çağır buraxmadılar. Dedilər, kimsə zəng edib tapşırmalıdır səni ki, buraxsınlar. Mən də dedim, mənim adamım yoxdur. Ben necə eləməliyim? Dedilər, heç nə. Bir dənə yolu var, ya pul verməlisən, ya da ki, kimsə zəng edib səni tapşırmalıdır. Ondan sonra sənin işə qəbul eləsinə işləməlisən. Gündəlik, belə deyim, mən sosial şəbəkələrdə
Facebook'da, Instagram'da ve Telegram kanallarında dilənirəm. Dilənçilik yolu ilə mən ailəmi, uşağımı, yəni kimsə gətir 500 manat və yaxud da çörəyimi alır, yeməyimi alır, gətirib verir, mən eləmsiz yaşayıram. Elə də dolanıram mən. Valla belə pismasın, 4 ildə ayaqqabım, ayağımdakı ayaqqabı ilə gəzirəm. Cırıq ayaqqabıdır. 3 ildir bu əynimdəki paltarlardır. Yəni mən gedib haradasa hər ay və yaxud da həftədə bir dəfə bəziləri kimi gedib 15 manat, 20 manat verib özümə köynək və yaxud da şalvar almıram. Gedirsən şalvarın qiyməti misal üçün 35 manatdır. Güya pensiya qaldırdı. Pensiya qaldırdı, amma mənim pensiyam qalxmadı. 6 manat pensiya qaldırırlar. Girirsən mağazaya 1 manatdırsa yazın qiyməti eləyir 3 manat. Yəni bu artımın bizə nə xeyri var ki? Heç bir xeyri yoxdur. Suyun qiymətini qaldırıb 1 manata. Mən bir deyilə ödəyə bilmirəm heç birisini. Nə suyun pulunu ödəyə bilirəm, nə işin pulunu ödəyə bilirəm. Məcburiyyət qarşısında qalıram, ekonomiya eləyirəm. Ekonomiya ilə işlədirəm ki, sabah mənim problemim olmasa. Yaşaya bilmirəm axı. Mən dolana bilmirəm. Mənim uşağım o gün məktəbə gedib, valla belə pısmasın, qız uşağıdır. Gedib köynəyidir. Düymələrə açılıb, orada valideynlərin biri sual verib ki, bəs anan sənə köynək almışdı. Anı deyib ki, anam almayıb mənə köynək. Uşaq, yəni anasını istəmir uşağını orada pis eləsin, amma uşaqdır da, başa düşmür. Deyir ki, anam mənə köynək almayıbdır. Yəni nəyim var, onu geyinirəm. Uşaq pis olur orada. Niyə mənim uşağım kimsə yanında pis olmalıdır? Niyə kimsə mənim uşağımı hansısa bir, belə deyir, öz həmyaşlı deməlidir ki, bizim evimiz var, mənim öz otağım var. Amma sizin evə gələndə üz istəyirəm ifadəmə görə, sizin evdən tualet iyi gəlir. Niyə o uşağıma deyib, o uşağı psixologiyası pozulmalıdır? Biz də istəyirik ki, biz də yaxşı yaşayaq, bizim də öz evimiz olsun, bizim də işimiz olsun. Başqa heç nə istəmirəm axı mən bu dövlətdə. Demirəm ki, gətir mənim üçün mən pul qoy, mən yaşayım. Mən deyirəm ki, məni evlə təmin elə. Evlə təmin elə, işlə təmin elə, işləyim, ailəmi, uşağımı dolandıra bilin. Nə vaxtda kimdir belə olur? İşin varmı bə? Bəli, var. Var. Misal üçün, Delta Group var, Sumqayıtlı zavoddur. Həmin, indinin özündə də bir deyilə, bir aydan çoxdur ki, həmin yerə vakansiyalar ünvanlayırlar, daha doğrusu elanlar verirlər. Gedirsən həmin vakansiyaya müraciət edirsən, götürmürlər. Yalandan eləmirlər, sadəcə olaraq həmin vakansiyanı yerləşdirirlər. Bir daha vurulamaq istəyirəm ki, kimsə arxamda adam olmalıdır ki, zəng edib tapşırmalıdır ki, bu mənim tanışımdır, bunu işə qəbul edeyim. Yəni belədir. Bu yaxınlarda mənim bir yaxınım var idi. O mənə dedi ki, gəl, mən sənə köməklik göstərəcəm. O da zəng elədi, bir iki dənə elektronika mağazası var, Azərbaycanda tanınmış elektronika mağazalarına müraciət elədi işlə bağlı. Onlar da işə qəbul etmədilər, dedilər ki, əlilliyi var, xəstədir, götürə bilməliyik. Yəni bu insan belə deyim də, tam sözü kesən bir insan deyil idi. Tam sözü kesən insan olsaydı, təbii ki, mənə qəbul eləyər bu işə. Biz ayrı gedik deyək dərdimizi, kimə danışaq, kimlə nə istəyək, kimlə köməkli istəyək biz. Prezidentin qəbuluna düşmək olmur, məktub yazırsan, baxmırlar. Gedib kimə dərdimizi deyək, sosial şəbəkədə də müraciət edirsən, baxmırlar. Hara deyək dərdimizi bilmirik, kimin qəbuluna gedəsən bilmirsən, başnazirin qəbuluna gedirsən, qəbul etmir səni. Hara gedib müraciət edəsən bilmirəm. Valla son çıxış yolum ona qalıb ki, Rusiyanın prezidentinə müraciət edəyəm, Türkiyənin prezidentinə müraciət edəyəm, İsrailə müraciət edəyəm ki, mənə köməkli göstərsinlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.